dinləyicilərimizi. Efirdə mən, Natiq Ədlov, canlı yayımdayıq. Məlumat verim ki, canlı yayım Azadlıq qəzetinin Facebook səhifəsində və bizim yeni yaratdığımız YouTube kanalında nümayiş olunur. Bərbaşdan sizdən xahişim odur ki, bizim bu texniki məsələlərdən dolayı səs problemimiz var. Səsdə problem olarsa mənə xəbər edin ki, biz dərhal düzəliş edə bilək. Yoxdursa, biz yayımımızı davam edək və eyni zamanda bizim indi yeni YouTube kanalımız var. Mən o YouTube kanalın indi şərh bölməsində qeyd edirəm. Çox xahiş edirəm ki, yeni YouTube kanalını dostlarınızla paylaşın. Bildiyimiz kimi, Azadlıq qəzetinin əvvəlki YouTube kanalı canlı yayımlar üçün yaranır. Biz onu hələ ki bərpa edə bilməmişik. Doğrudur, ora bizim yayımlarla bağlı bütün yayımları canlı efirdən sonra ora yerləşdirir, amma canlı yayımı orada izləmək olmur. Odur ki, çox mühümdür ki, yeni bizim YouTube kanalımızı bizim dostlarımıza, bizim izləyicilərimizə çatdırasın. Mənə yazdılar ki, səs normaldır, çox şükür. Əgər yayımın gedişində səsdə problem olarsa, lütfən WhatsApp nömrəsinə yazmaqla dərhal xəbər verin. Çünki WhatsApp-a mesajlar daha tez gəlir. Əzizlər, bugün hakimiyyət daxili böhranla bağlı 19 yanvar mitingindən sonra hakimiyyət komandasında baş verən ciddi talaş, narahatçılıq, mərkəzdən qaçma məsələləri ilə bağlı məndə olan faktları sizlə bölüşəcəm. Və mənim deyəcəklərim öz ehtimalımdan daha çox əlimdə olan informasiyalarla bağlıdır. Faktlar var, o faktları sizə təqdim edəcəm. Efirimizin başlığını da görürsünüz ki, İlham Əliyevin ölümlə təhdid edildiyini mən yazmışam. Bu, hər hansı bir söz oyunu, mübaliğə və yaxud da kiminsə arzusu deyil, mənim topladığım faktlardan ümumiləşdirib, çıxartığım qənaətdir və birazdan indi o faktları sizə təqdim edəcəm. Çox xahiş edirəm ki, yayını öz dostlarınızla paylaşın, səhifələrinizdə paylaşın. Xüsusən bizim yeni YouTube kanalımızı öz dostlarınıza çatdırın. Bəlli olduğu kimi, Azərbaycanda bir çox insanlar var ki, Facebookdan istifadə edə bilmirlər, YouTube-dan istifadə edirlər. Burada artıq mən görürəm, izləyicilərin bəzi yazıb ki, sən kimsən ki, prezidenti öldürürsən. Mənim əziz izləyicilərim, prezidenti və yaxud da hər hansı bir şəxsi öldürmək niyyətim yoxdur. Mən ölümdən uzaq insana. Diqqətli olun, proqramı izləyin və bu başlığın nəyə görə meydana gəldiyi və nəyə əsasən yazıldığı mən faktlarla sübut edəcəm. Göstərəcəm, faktları sizə ixtiyarınıza verəcəm, siz özünüz qənaət çıxardacaqsınız. Efirdən mənlə yanaşı siz iki müxtəlif şəkilləri də görürsünüz. Bu şəkillərin birincisi 19 yanvar mitingindən əvvəl çəkilib. Məlum 19 yanvar mitingi o, millətimizin meydana çıxıb, zülmə, zülümkara ehtiraz etdiyi gündən əvvəl İlham Əliyevin hansısa bir rayonda, səhvləmirəmsə şimal rayonlarına, səfəri və yaxud da oradan yoldan ötdüyü zaman insanlarla görüşü zamanı çəkilib, əgər buna görüş demək mümkünsə. Diqqət edirsə, mən burada göstərirəm, bu səfərin əks tərəfində insanlar saxlanılır, çox xoşa gəlməz bir formada. İlham Əliyev və onun yoldaşı da bizim insanlarla necə görüşür, siz görürsünüz İlham Əliyevin əli belində. Xanımının duruşu da oradadır. Mən əlavə şərh vermək istəmirəm bu xanım barəsində və onun duruşu barəsində. Bu, bizə çox tanış mənzərədir. Yəni, uzun illər Azərbaycan cəmiyyətinə, Azərbaycan insanına İlham Əliyev, onun rəhbərliyi etdiyi quruluş sistem bu şəkildə baxıb. Yəni, bizim insanlardan iyrənib, çimsinib, ondan məsafə saxlayıb, və əli belində, yuxarıdan aşağı, həqarətli şəkildə bizim insanlara baxıb, onlarla davranıb. Çünki bizim insanlara ehtiyac duymuyor. Bu insan, İlham Əliyev, bütün seçkiləri saxtalaşdırılmış insandır. Bütün onun dövründə keçirilən seçkilər xalqın iradəsinə zidd olub, xalqın səsləri uğurlanıb, xalqın etimadı sıfıra sayılıb və Azərbaycan xalqına qarşı ən böyük cinayət işlənilib. Çünki bizim konstitusiya yazır ki, hakimiyyətin qəsb olunması xalqa qarşı ən ağır cinayətdir.
bu cinayəti İlham Əliyev öz misalında, yəni prezident kimi, dövlət başçısı kimi ən azı 3 dəfə edib. Amma biz bilirik ki, onun baş nazir təyin olması da saxta yolunlu. Onun dövründə keçirilən bələdiyyə seçkiləri də saxtalaşdırılıb, parlament seçkiləri də saxtalaşdırılıb, referendumlar da saxtalaşdırılıb. Bu isə o deməkdir ki, İlham Əliyevin dövründə xalqa qarşı ən ağır cinayətlər baş verib və bu cinayətlərin təşkilatçısı, ilham vericisi bir başqa insan yox, elə məhz İlham Əliyevin özü olmuşdur. Və belə bir insan xalqın iradəsindən kənar, xalqın səsini saymayan insan əlbəttə ki, Azərbaycan xalqına heç vaxt minnətdar olmayacaq idi, ondan hesablaşmayacaq idi. Onun minnətdar olacağı ünvan, onun seçkisində saxtakarlığı həyata keçirən Əfruzlar, Məzahir Pənahov və onun 40 quldur komandası idi. Amma birdən-birə dəyişiklik baş verdi. O dəyişiklik 19 yanvarda, meydanlarda, məhsul meydanında müxalifətin keçirdiyi mitingdən sonra təzahür etdi. Bu təzahür o demək idi ki, insanlar sosial şəbəkələrdə, virtual məkanda çox kəskin tənqidi münasibətlərin bu rejimə ifadə etdilər. Eyni zamanda polisin, hüquq mühafizə orqanlarının, hakimiyyətin təbliğat ruporlarının apardığı ağır və pis təbliğata baxmayaraq, heç nədən qorxmayıb, meydanlara gəlib, heç zaman olmayan kimi, yəni heç zaman olmayan deməyim, yaxın onun da olmadığı kimi mütəşəkkilliklə, say çoxluğu ilə bu rejimə öz hiddətlərini ifadə etdilər, etirazlarını ifadə etdilər və növbəti mitingdə gözlənilir ki, daha çox insan 100 minlər meydana çıxıb Azərbaycan hakimiyyətinə öz real qiymətini versin. Seçki qutularında insanlarımıza verilməyən o imkanı meydanlar imkan verir. Xalqın iradəsi o meydanlarda əks olunur. Öz real səsi, qəlbindən gələn səs o meydanlarda ifadə olunur. Birbaşa nümayiş olunur. Sosial şəbəkələrdə, internetdə, müxtəlif və internet resurslarında. Və bundan Azərbaycan hakimiyyəti çox ciddi narahatçılıq, təlaş keçirdi. Azərbaycan hakimiyyətində heç zaman olmayan kimi bir əndişə var. Azərbaycan hakimiyyəti heç zaman olmayan kimi tərki silah olub. Bu dəqiqə 124-123 deputatın arasından bunlar az qala avtomatla insan axtarırlar ki, tapıb çıxarsınlar efrə, sosial şəbəkələrə, müxalifətin ünvanına, xalqın ünvanına, bu etiraz edən xalqın ünvanına nəsə desinlər, amma bunu bacara bilmirlər. İnsan tapa bilmirlər ki, bu etiraz edən insanları, bizim bu vətəndaşlarımızı pisləsinlər və yaxud həmişə olduğu kimi desinlər ki, bu etiraz edənlər, sosial şəbəkədə və yaxud da meydanlarda etiraz edən insanlar Əli Kərimlinin qohumlarıdır və yaxud da ermənidən maliyyələşənlərdir və yaxud da millətimizə qənim kəsilənlərdir. Bunu deyə bilmirlər. Deyə bilənlər də, əziz dostlar, zəngləri çox xahiş edirəm, saxlayın. Bizim WhatsApp nömrəmiz aktivdir və gördüyünüz kimi də zəng gəlir. İcazə verin, mən təxminən bir 10 dəqiqə çıxış edeyim. Ondan sonra sözü sizə verəcəm. Burada edilən mənim çıxışımla bağlı fikirlərinizi deyə bilərsiniz. Ümumiyyətlə, ölkə gündəmi ilə bağlı fikirlərinizi deyə bilərsiniz. Hara gedirik, necə olacaq bu işlərin axırı, nələri gözləyirsiniz, növbəti mitinglərdən umacağız nədir, hakimiyyətin vəziyyətini necə dəyərləndirirsiniz. Bütün bunları müzakirə edəcəyik, amma çox xahiş edirəm ki, hələ ki bizim bu yayımları paylaşın. Xüsusən YouTube-da bizim yeni kanalımız var, mən indi onu şərh bölməsinə dağıtıram. Çox xahiş edirəm ki, siz bunu dostlarınıza deyin. Daha sonra mən sizlərin fikirlərinizi alacağım. Zəng edə bilərsiniz WhatsApp-a, sözünüzü deyə bilərsiniz. Burada şərhlərinizi yazın, onları da qiymətləndirəcəm. Bizim çox ciddi müzakirə edəcəyimiz mövzumuz Azərbaycan hakimiyyətinin içərisində yaranan mənəvi ruh düşkünlüyüdür. İlham Əliyevin ölümlə təhdid olunmasıdır və mən bunu sizə faktlarla açıqlayacağım. Heç bir özümün əlavə şərhim olmadan siz faktları görərək Azərbaycan hakimiyyətinin necə çətin vəziyyətə düşdüyünü görəcəksiniz. O çətin vəziyyəti İlham Əliyevin mitingdən sonra verdiyi bəzi qərarlarda göstərir.
şəhid ailələrinin qəbulu, şəhid ailələri ilə görüş, onlara kompensasiyanın verilməsi, Meyman Hüseynova qarşı quraşdırılmış cinayət işinin geri götürülməsi və nəhayət İlham Əliyev dərk edir ki, artıq onun komandasında böyük demoralizasiya yaranıb, öz yaxın ətrafı onu belə onu müdafiə etmək istəmir. O parlamentə pulların alıb təyin etdiyi deputatlar bu şər hakimiyyəti müdafiə etmək istəmir. Müdafiə edənlər deyilə həmin andaca xalqın çox kəskin tənqidlərinə, hətta bəzi hallarda təhqirlərinə məruz qalır, bihürmət olurlar, qaş düzəltdikləri yerdə gözü çıxardırlar. Ona görə İlham Əliyev şəxsən özü siyasi meydana atılmaq qərarına gəlib. Artıq biz neçə illər idi onu tənqid edirdik ki, o yerli mətbuata, yerli mediyaya, hətta özünün nəzarətində olduğu mediyaya müsahibə vermir. Gördünüz ki, 19-u yanvar mitingindən sonra çıxdı. Mir Şahinlə müsahibiyə oxşar bir şey yaratdı. Hərçənd mənim ayrıca bir reportajım oldu onun müsahibə barəsində, çox kiçik. Mən əsas sözlərimi orada dedim. Yəni, ona müsahibə demək olmazdı. Bir dənə kontur sual yox idi. Mir Şahin ancaq ona imkan yaratmışdı ki, bu vaxta qədər İlham Əliyev gördüyü işləri, ASTV-nin efirindən eşitdiyimiz sözləri təzədən təkrarlansın. Yenə də dedilər ki, biz ən yaxşı yaşayırıq, ən gözəl işləri dünyada vətəndaşlar üçün edən Azərbaycan hakimiyyətidir. Azərbaycanlılar da güya hakimiyyətdən çox razıdırlar və bu razılığın əlaməti İlham Əliyevin seçkilərdə yüksək səs almasıdır. Amma hər birimiz bilir ki, İlham Əliyevə səs verən olmur. Səs verən olsaydı, o seçkiləri saxtalaşdırmaq məcburiyyətində qalmazdı. Belə bir şəraitdə İlham Əliyev özü rayonlara səfər eləyir. Biz onun Şamaxı səfəri barəsində danışdı. Növbəti səfər isə Beyləqana oldu. Bax, indi ikinci gördüyünüz şəkil ki var, bu Beyləqanda çəkilib. Görün, necə bir can yananlıq əks olunan bir fotodur İlham Əliyev. İnsanların arasında, birbaşa arasında, yəni onların birinci şəkildən fərqli olaraq məsafəsi yoxdur. Bilmirəm, indi o insanlar kimdir, doğrudan da mı Beyləqan sakinləridir, yoxsa kənardan gətirilən adamlardır, yoxsa əvvəlcədən icra hakimiyyətinin seçib ora çıxartdığı adamlardır. Hər nədirsə belə sadə insanlardır. Qabaqlar belə olmurdu, bilirsiniz ki, İlham Əliyev ancaq icra orqanlarında çıxışdı, çalışan insanlarla görüş keçirildi və o görüş adətən belə olurdu ki, danışdığı insanlarla bir 5 metr məsafədə durub danışardı. Amma indi gördüyünüz kimi insanlarla əhatə edib, vətəndaşı öpür, onlarla hətta mahnı oxuyur. Bu yeni bir vəziyyətdir. Əlbəttə ki, biz çox istərdik, mən bu məsələni tənqid etmək istəmirəm ki, prezident xalqın arasında olmamalıdır, dövlət başçı xalqın arasında olmamalıdır. Yox, olmalıdır, necə ki, bütün normal ölkələrdə olur. Bizdə də olmalıdır. Sadəcə, mən nəzərə çatdırmaq istəyirəm ki, bu heç də İlham Əliyevin islahatlar yoluna qədəm qoyması ilə bağlı deyil. İlham Əliyev çox narahatdır. Xüsusən bu xalqın ehtirazı, sizlərin bu sosial şəbəkələrdə yazması, real həyatda mövqeylərin nümayiş elətdirməsi onu böyük talaşa yetirib, çox böyük narahatçılıq içərisindədir. Xalqdan gələn bu rəyləri, sizin o yazdığınız şərhləri İlham Əliyev də oxuyur, mütləq oxuyur. Mən demirəm, hamını ayrı-ayrı oxuyur, amma hər halda ona icmallar verirlər. İnsanların hiddətini bilir və başa düşür ki, bu insanlar bu rejimlə, onun başçılıq etdiyi bu qəsbkar rejimlə çox ciddi şəkildə hesablaşmaq əzmindədirlər. Mikrofonu düzəldim, əziz dostlar. Mikrofonumuz da biraz masazdır. Çox xoş edirəm, yayımı paylaşın, əziz dostlar. Mən əsas mövzuya indi keçid edəcəm və sizə birbaşa dəlillərlə, faktlarla göstərəcəm ki, İlham Əliyevin ölümlə təhdid olunması məsələsi nədən ibarətdir? Mikrofonumuz biraz kapriz göstərir. Hə, öhdəsindən gəldiyimi dedirəm. Əziz dostlar, qeyd elədiyim kimi, Azərbaycan hakimiyyəti bu vaxta qədər öz sərəncamında böyük bir yaltaqlar ordusu saxlayırdı. Bizim büdcədən yetimlərə, yesirlərə, əskərlərə, pensionerlərə, müəllimlərə, həkimlərə çatacaq pulu o bir qrup əlindən yaltaqlıqdan, məddaqlıqdan, yaranmaqdan başqa bir iş gəlməyən təbəqəyə paylayırdı ki, bu təbəqə
ancaq müxalifəti söysün, xalqın mübarizə aparan insanların aşağılasın, yalandan belə bir görüntü yaratsın ki, ölkəmizdə heç bir problem yoxdur, hər kəs yaxşı yaşayır, heç kimin bir dərdi səri yoxdur, millət bu rəhbərin dəstəkləyir və s. Bundan ötürü çoxlu sayda qəzetlər ələ alındı, çoxlu sayda müxalif sözü deyən jurnalistlər, siyasətçilər ələ alındı və bunlar belə zənn etdilər ki, artıq bununla da ölkədə ehtirazçı insanların səsini kəsə bildilər, kökün kəsə bildilər. Amma bu heç kimə müəssər olmayıb, tarixdə İlham Əliyevə də müəssər olmayıb. Bizim o el misalı nahaq deyil, deyirdilər ki, haqq nazilər, amma üzülməz. Bunu biz öz misalımızda da gördük ki, Azərbaycanda da İlham Əliyev neftdən gələn milyardlar hesabına çox insanları sındırmağa çalışdı, çox insanları ruhdan salmağa çalışdı, müxalifətin kökün kəsməyi qarşısına məqsəd olaraq qoydu və bunu dilə gətirdi, amma bacarmadı. Ayın 19-undan artıq görürsünüz ki, sosial şəbəkələrdə, Facebookda, YouTubeda, real həyatda o qədər insanlarımız siyasətə qarışıb, o qədər insanlarımız siyasi təhlil edir və elə kəskinliklə, elə prinsiparlıqla edir ki, çox adam şoka düşüb və ən böyük şoka düşən isə hakimiyyətin özüdür. Hakimiyyət, bir daha təkrar edirəm ki, İlham Əliyevi müdafiə etməyə insan tapıb meydana çıxarda bilmir. İnsan tapırlar, amma hər deyilən sözü axı cəmiyyət qəbul edə bilmir. İlham Əliyevi bu dəqiqə müdafiə etmək, onun haqqında xoş sözlər demək, cəmiyyətdən, yüz minlərdən, hətta milyonlardan qarış, nifrət, kin, küdurət, təhqirlər belə qəbul etmək deməkdir. Yəni, ən neytral adam belə bugün İlham Əliyev tərifləyirsə, elə həmin andaca, 2-3 dəqiqədən sonra xalqın çox böyük tənqidi ilə üzləşir, qınağı ilə üzləşir. Xalq artıq bu insana, bunu idarə etdiyi sistemə dözmək istəmir. Onun bu göstərdiyi imitasyon, islahatlar səhnəsi də xalqı daha çox qəzəbləndirir. Və bunu biz nümunələrlə indi nümayiş etdirəcək. WhatsApp nömrəmizi də görürsünüz, zəhmət olmasa qeyd edin. Təxminən bir 10 dəqiqədən sonra WhatsApp-a zəng edə bilərsiniz. Əziz dostlar, indi keçək faktlara. Bildiyiniz kimi, təxminən 4-5 gün bundan əvvəl Yeni Azərbaycan Partiyasının ən qabaqda gedəni Siyavuş Novruzov parlamentdə çıxış edib, ev verdikləri jurnalistləri İlham Əliyevin müdafiəsinə səslədi. Bildiyiniz kimi, belə bir absurd bir vəziyyət var. İlham Əliyev 3 ildən bir, yoxsa 4 ildən bir jurnalistlərə ev paylayır. Bu, olduqca, necə deyim, xoşa gəlməz və qəbul edilməz hadisədir. Sizin təəccüblənə bilərsiniz ki, burada nə var ki, prezident və dövlət başçısı jurnalistə ev verirsə, burada heç bir qəbahət, bir şey yoxdur. Məsələ ondan ibarətdir ki, jurnalistika dünyanın hər yerində, xüsusən normal ölkələrdə ən gəlirli peşə sayılır. Jurnalist mənim indi yaşadığım Fransada da, qonşu Almaniyada da, Amerikada da, İngiltərədə də ən nüfuzlu bir peşədir və ən gəlirli peşədir. Vəkillər, həkimlər, jurnalistlər, bunlar cəmiyyətin ən yaxşı yaşayan təbəqələridir. Bəs niyə görə bu təbəqə İlham Əliyevin mərhəmətinə məhrum qalmalıdır? Niyə görə jurnalistlər, təkrar edəm Azərbaycanda, İlham Əliyevin mərhəmətinə möhtac qalmalıdır? Doğrudan da İlham Əliyev dediyi kimi, ölkə analogsuz inkişaf edibsə, 150 milyard ölkəyə pul gəlibsə, niyə mətbuat və o mətbuatın işçiləri, jurnalistlər özünə ev ala bilməyəcək qədər məzlum durma düşürlər? Bir halda ki, ev insanın ən təməl ehtiyacıdır. Bu təməl ehtiyacını ödəyə bilməyən jurnalist hansı günlə bu hökuməti, bu İlham Əliyevi tərifləyir? Başa düşürsünüzmü? İlham Əliyevin apardığı islahatlardan, iqtisadi siyasətdən bol-bol danışan jurnalistlər məlum olur ki, heç özlərini ev qura bilməmiş adamlar imiş və İlham Əliyev onlara ev verir. Belə yox, doğrudan da o insanlar arasında elələri var ki, həqiqətən ləyaqətli insanlardır. Mənim də şəxsən tanıdığım adamlar var onların arasında və onların doğrudan da evə ehtiyacları var idi. Amma
O məşhur söz necədir? Platon mənim dostumdur, amma həqiqət ondan da üstündür. Həqiqət budur ki, jurnalistə dövlət başçısı ev verməməlidir. Xüsusən o jurnalistin əmək qabiliyyəti varsa, yazırsa, pozursa, əqli işləyirsə. Özü çalışıb, pulun qazanıb, evin almalıdır. Və mən əminəm ki, Azərbaycanda normal bazar iqtisadiyyatı olsaydı, dövlət müdaxiləsi olmasaydı bu jurnalistikəyə, bizim jurnalistlər də öz halal maaşları ilə özlərinə evdə ala bilərdilər, maşın da ala bilərdilər, xarici ölkələrə səyahət edə bilərdilər, sağlamlıqlarının da qeydinə vaxtı-vaxtında qala bilərdilər. Amma bütün bunlar baş verməmişdi. Bunun da səbəbkarı İlham Əliyev idi. Jurnalistləri aciz duruma salıb, onlara hədiyə olaraq ev verib və indi Siyavuş Novruzov o jurnalistlərdən tələb edir ki, sizə boş-boşuna ev verməmişik ki, çıxın İlham Əliyevi bu xaricdən hücuma məruz qoyan blogerlərə cavab verin. Zəngimiz var, əziz dostlar. Alo? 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 Çox xahiş edirəm, zəngləri hələ dayandırasınız. Çünki mən əsas sözümü deməmişəm. Biz İlham Əliyevin ölümlə necə təhdid olunduğunu, kimlər tərəfindən təhdid olunduğunu deyəcəyik, əziz dostlar. Birazdan deyəcəm onu, amma hələlik İlham Əliyevin necə sarsılmış vəziyyətə düşdüyünü nümayiş etdirməkdən ötürü bəzi faktları açıqlamalıyam və indi o faktlardan birincisinə keçirəm. Birinci, dediyimiz kimi, Siyavuş Novruzov, bu hakimiyyətin bir nümunəli təbliğatçısı, jurnalistləri, ev verdikləri jurnalistləri İlham Əliyevin müdafiəsinə səslədi. Dedi, sizə bu evi ona görə vermişik ki, biz çətinə düşəndə bizi müdafiə edəcəz. Gəlin görək, Siyavuş Novruzovun həmin açıqlamasına ev alan jurnalistlərdən biri hansı cavab verdi. Mən efirə gətirdim. Bax, bu efirdə gördüyünüz Jalə Mütəllibova adlı xanımdır. Bu xanım bir zamanlar Azadlıq qəzetində işləyib, ondan sonra Azadlıq qəzetində vəziyyət çətinləşəndə oradan üz döndərib çıxıb gedib, bir müddət ASTV-də işlədi, indi isə bilmirəm harada işləyir, amma məqaləsi Hakimiyyət Yönlü Yeni Müsavat qəzetində dərc olunur. Çox maraqlıdır ki, hakimiyyətin hazırda bir nömrəli təbliğatçısı olan Yeni Müsavat qəzeti bu xanım vasitəsilə Siyavuş Novruzova cavab verib və bu xanım Siyavuş Novruzova çox sərt cavab verib, bildirib ki, biz yox, məhz sən özün və sənin kimilər o xaricdə fəaliyyət göstərən və deyirsiniz ki, prezidenti söyür, filan edir, bəzi şəxslər ki, var, onlara siz cavab verin, yaxşı şeydirsə siz cavab verin, biz baxaq. Bizi peşman etməyin ev almağımıza. Bu xanımın yazısı təkrar edirəm ki, çox maraqlıdır ki, Hakimiyyət Yönlü Yeni Müsavat qəzetində dərc olunub. Mənim üçün çox maraqlı gəldi ki, hakimiyyətin bütün mənafiyini çılpaqlığı ilə qoruyan, bundan utanmayan, çəkinməyən Yeni Müsavat qəzeti Siyavuş Novruzova qarşı bu məqaləni, bu xanımın qeydlərin öz səhifəsindən yayımladı. Və bu xanım, Jalə Mütəllibova adlı xanım, Siyavuş Novruzova açıq tekstlə bildirdi ki, siz namərdi edirsiniz, mərd edin, küllü miqdarda qazanc əldə edibsiniz bu hökumətin sayəsində, bizim əldə etdiyimiz isə bircə evdir, onu da bizim başımıza qalxmayın, yaxşı olar ki, siz özünüz çıxıb xaricdə fəaliyyət göstərən jurnalistlərə, blogerlərə cavab verəsiniz. Bir daha xatırladım ki, bu yazı Hakimiyyət Yönlü qəzet, Yeni Müsavat qəzetində dərc olunmuş və Hakimiyyət Yönlü jurnalist kimi tanınan Jalə Mütəllibovaya məxsus idi. Bu da onu göstərir ki, hakimiyyətin daxilində çox böyük gərginlik var, çox böyük narahatçılıq var. Artıq İlham Əliyevi müdafiə etmək əvvəlki kimi asan, rahat deyil. Siyavuş Novruzov. Alo? Alo, salam. Əleyküm salam. Axşamın
Axşamınız xeyir olsun. Canlı yayındasınız, amma siz mənə imkan vermədiniz, mən fikrimi bildirim. Buyurun, sözü deyin, ondan sonra mən izləyicilərdən də xahiş edirəm ki, əziz izləyicilər, bizim efirimiz çox olacaq, narahat olmayın. İcazə verin, mən fikrimi bitirim, ondan sonra sizin də zənglərinizə efir açıq olacaq. Hələlik bir zəng gəldi, onu qəbul edir. Eşidək sonra, buyurun, eşidirik sizi. Bəli, eşidirik sizi, siz efirdəsiniz, söz varsa buyurun. Bəli. Siz dərdinizi efirdən dediniz. Dərdinizi efirdən dediniz. Eşitdik sizi, izləyicilər də eşitdi, amma bizim mövzumuz indi biraz başqadır. Çox xahiş edirik ki, siz də efirimizi izləyin. Əziz izləyicilər, siz də paylaşın. Biz mühüm faktları açıqlayacaq burada, canlı yayının gedişəndə. Çox xahiş edirəm ki, YouTube-da... Bir kəndin məktəbdə şey gəlir, YouTube, icra hakimiyyəsi gəlir. Hansı kəndin? Güzdək kəndin. Güzdək kəndin, bəli. İcra hakim gəlir. Mən gəlir, gəlir, görürüm də, şovalı bıraxmışlar, dərslər. Mən səbəb, bu qorxuq yaman şeydir. Təbii. Nə istəyirdi o? Gələn yoldaş nə deyirdi? Dərdi nə idi? Mən görməmişəm, onlar gəlir oraya, şahlatda bıraxılar məhzəbdə, oradan iclas olunda, başım çıxmalar. Görməmişəm, mən görməmişəm. Aydın, çox sağ olun, çox minnətlərə. Dəri dostlar, çox xahiş edirəm, zənglərə ara verəsiniz, zəngləri saxlayın. Mən bu faktları açıqlayayım hamısın. İlham Əliyevin ölümlə necə təhdid olunması barəsində danışacam isə, İlham Əliyevin komandasında necə bu mitinglərdən, xalqın etirazlarından qorxub, demoralizasiya, mərkəzdən qaçma meyillərini yarandığım sizə faktlarına nümayiş elətdirəcəm. Artıq biz bir faktı nümayiş elətdirdik ki, hakimiyyətin öz qəzeti, öz pul verdiyi qəzet İlham Əliyevin bir nömrəli müdafiəçisi Siyavuş Novruzovun çağırışı ki, var idi deputatlara deyirdi, çıxın bu müxalifətin əleyhinə, etiraz edən insanların əleyhinə danışın. Ona jurnalist Jalə Mütəllibovanın cavabı var idi. Bu o Jalə Mütəllibovadır ki, İlhamın özündən ev alıb və ona bir neçə başqa jurnalistlər də qoşdu ki, bizi xalqın qırğınına verməyin. Çətin vəziyyətli sözünüz varsa, çıxın özünüz deyin. Bu birinci faktdir ki, hökumət qəzetində hökumətin jurnalisti bu hakimiyyətin bir nömrəli adamı olan deputat, dırnaqarası deputat Siyavuş Novruzova çox sərt formada cavab verdi. İkinci faktımız daha maraqlıdır. İkinci faktımız, əziz dostlar, dırnaqarası deputat və prezidentliyə namizəd işləmək üzrə ixtisaslaşan Qüdrət Həsənquliyev ilə bağlıdır. Qüdrət Həsənquliyev indi Milli Məclisdə oturur, ona deputat demək artıqdır, əbəsdir, yersizdir. O, sadəcə Milli Məclisdə oturub deputat maaşı alır, təkcə deputat maaşı da almır. Bu vaxta qədər Kamaləddin Heydərov tərəfindən ciddi şəkildə maliyyələşdirirdi. Onun qüdrət vasitəsilə bir çox mətbuat orqanlarına da pul ötürülürdü, bir çox siyasətçilərə, QHT-lərə də pul ötürülürdü. Amma görünür, aldığımız məlumata görə hakimiyyət daxilində Kamaləddin Heydərovun mövqeyləri çox zəiflədilib. Onun əlində olan biznes kapitalı xeyli həcmdə əlindən alınıb, İlham Əliyevin yeznəsinə verilib. Kəsədən desə, Kamaləddin Heydərovun vəziyyəti çox çətindir. Onun kapitalı səhəmləri alınıb, Paşa Holdingə Mehriban Əliyevənin rəhbərliyə etdiyi qurumlara verilir, yeni komandaya verilir. Qudrət Həsənquliyev də bu tendensiyanı görüb, fərəsətli tərpətmək istəmişdi. İstəmişdi ki, bu aşan, bu deşilən gəmini tərk edib başqa bir gəmiyə sığınsın. Mehriban Əliyevanın idarə etdiyi komandaya sığınsın. Ona görə o, gözlənilməz halda Naxçıvan xanı Vasif Talıbova hücum çəkdi.
Vasif Talıbova hücum çəkdi və onun fikirləri hakimiyyət yönlü mediada əks olundu. Fikirlər ondan ibarət idi ki, Qüdrət Həsənquliyev əslində bəzi həqiqətləri demişdi, Qüdrət də olsa doğru şeylər demişdi ki, Naxçıvana dotasiyalar ayrılır və bu dotasiyalar çoxdur. Əziz dostlar, çox xahiş edirəm, WhatsApp-a zənglərini saxlayarsınız. Birazdan mən elan edəcəm, bu faktları açıqlayacağım, ondan sonra siz zənglərinizi davam edətdir. İndi belə siz zəng edirsiniz, mən sözümü kəsirəm, efirimizdə səliqəsizlik yaranır. Mən ona görə interneti bağladım telefondakı bizim yayımıza müdaxilələr olmasın. Çox xahiş edirəm ki, yayımı paylaşın daha çox dostlarınızla. YouTube kanalımız yenidir. Bizim Azadlıq qəzetində əvvəlki kanalında canlı yayımlar olmur, amma bu yayımları biz orada yerləşdiririk. Yeni YouTube kanalı yaratmışıq, onu mən şərh bölməsinə qoyuram. Çox xahiş edirəm, onu dostlarınıza çatdırın. Facebook-u istifadə eləməyən dostlarınıza çatdırın ki, onlar bilsin. Deməli, sözümüz harada qaldı? Qüdrət Həsənquliyev Vasif Talıbova hücum etdi. Bildirdi ki, Naxçıvan ümumiyyətlə Azərbaycanda, Azərbaycanın konstitusiyada əks olunmuş unitarlıq prinsipinə əməl etmir. Özün tamamilə müstəqil dövlət kimi aparır. Naxçıvanın iqtisadiyyatı yerində deyil, dövlət ora külli miqdarda vəsait ayrılır. Məsələn, digər rayonlarla müqayisədə Naxçıvana qat-baqat çox pul ayrılır. Doğrudur, Naxçıvan blokada vəziyyətindədir. Yəni, bizim onunla birbaşa torpaq əlaqəmiz, sərhədimiz yoxdur. Amma Qudrat Həsənquliyevin göstərdiyi rəqəmlər onu deməyə əsas verirdi ki, dövlət ora hədsiz çox pul ayırır və ən dəhşətlisi odur ki, bu pullar səmərəli istifadə olunmur. O pullarla orada iqtisadiyyat dirçəlmir. Rəsmi rəqəmlərə görə Naxçıvan gömrüyünün gəlirləri daxil Naxçıvanın il ərzində gəliri 21 milyon dollar olunur, manat olmuşdur. Bu da çox kiçik bir rəqəmdir. Azərbaycanın bir rayonu qədər belə bəlli olur ki, Naxçıvanda istehsalat var. İstehsalatdan gələn gəlir var. Bu da o deməkdir ki, deməli Naxçıvanda heç bir istehsalat yoxdur, gəlirli sahə yoxdur və Qudrət Həsənquliyev demişdi ki, Naxçıvanlar, insanlar kütləvi şəkildə qaçır, boşalır Naxçıvan. Bu çıxışda həqiqətlər var idi. Amma bir var bunu həmişə həqiqətli söyləyən insan desin, bir müxalifətçi desin, bir azad insan desin, bir bu hakimiyyəti bəyənməyən bir insan desin. Bir də var bu hakimiyyətin pulu ilə, malı ilə bəslənən, bu hakimiyyətin saxta deputatı ilə gəlib Milli Məclisdə oturan, hər prezident seçkisində yalandan gedib namizəd olub orada İlham Əliyev özün alternativ kimi təqdim edən oyuncaq bir siyasətçi desin. Məhz buna görə də Vasif Talıbov böyük bir hiddətlə Qüdrət Həsənquliyevə bu hakimiyyətin deputatına cavab yolladı. İndi o cavabı biz oxuyacaq. Birinci cavabı oxuya bilməyəcəm. O cavabı Naxçıvanın bir Azad adlı naziri vermişdi. Orada etik normalardan kənar sözlərlə Qüdrət Həsənquliyev və onun nəsli təhqir olunmuşdu. Efirimizə uyğun gəlmədiyindən mən onu səsləndirə bilməyəcəm. Amma ikinci bir o nazirin ikinci bir statusu var ki, zənnimcə onu oxuya bilərik. Bir daha təkrar edirəm. Bax, bu Azad Cabbarov, efirdə görürsünüz, fikir verin. Bax, bu şəxsdir. Naxçıvandan nazirdir. Bu da elə Naxçıvan xanının Vasif Talıbovun oğludur. Səhvələmirəmsə adı Seymurdur. Azad Cabbarov Qüdrət Həsənquliyevə bu sözlərlə cavab verib öz Facebook səhifəsində. Mən indi onun statusunu bütünlüyünə oxumaq istəmirəm, amma statusun məğzi belədir ki, Azad Cabbarov, Naxçıvanlı nazir, böyük ehtimalla Vasif Talıbovun göstərişi ilə Qüdrət Həsənquliyevi nökər adlandırıb, özü də iki yerə işləyən nökər adlandırıb və dırnaqarası ona Qüdrətli Müxalifət Partiyasının dırnaqarası lideri deyib. Çünki bildiyimiz kimi Qüdrət Həsənquliyev daim İlham Əliyevi müdafiə etsə də, İlham Əliyevi Siyavuşdan betər formada
tərif etsə də, ona mətiyə yönəltsə də, bütün varlığı ilə əsl müxalifətçiləri, real mübarizə aparan insanları aşağılasa da, amma bədəbətdə deyir ki, mən müxalifət partiyasıyam. Hətta mərhum Əbülfəz Yeçibəyin adından istifadə edir ki, Əbülfəz Yeçibəyin yolun gedir. Bunlar hamısı yalandır və burada Vasif Talıbovun naziri də ona işarə edib ki, Qüdrət iki yerə nökərçilik etməklə məşğuldur və yaxud da nökərçilik etmək istəyir. Burada onu işarə edir ki, yazır ki, diqqət edin, axırda statusun axırında yazır. Deyəsən, ağalarının sayını itirən qüdrətli müxalifət liderinin yadına köhnə ağaları düşür. Bunu dedikdə, bu işarə edir ki, Qüdrət bir zaman müxalifətçi olub. İndi istəyir ki, həm özün Vasif Talıbova hücuma göstərməklə özün müxalifətçi kimi təqdim eləsin. Buna işarə edib. Amma bu cavab, əz dostlar, bu Naxçıvanın, təkrar edirəm, nazirinin cavabıdır. Qüdrət Həsənquliyevə prezidentliyə dəfələrlə namizəd olmuş, amma namizəd olarkən İlham Əliyevə qarşı yox, müxalifətə qarşı çıxış edən Qüdrət Həsənquliyevə Naxçıvanın nazirin verdiyi cavab idi. Onu öz Facebook səhifəsində yazmışdı. Başqa bir şərtdə Qüdrətin ümumiyyətlə 10 ton balla yeyiləsi çətin olan bir ifadələr yazmışdı. O ifadələri sadəcə mən burada səsləndirmirəm, təkrar edirəm. Etik normamıza uyğun gəlmədiyindən. Vasif Talıbovu hiddətləndirən və Qüdrətə bu sözü dedirdən təkcə Qüdrətin o açıqlaması deyil. Vasif Talıbovu narahat edən Qüdrətin Mehriban Əliyevanın xoşuna gəlməkdən ötürü Mehriban Əliyevanın formalaşdırdığı komandaya rivarans etməsi Naxçıvan rəhbərliyini hiddətləndirib və o bu şəkildə Qüdrət Həsənquliyevi təhqir etməkdən çəkindirməyib. Bildiyiniz kimi Vasif Talıbov bütün bizim tənqidlərimizə rəğmən bu hakimiyyət içərisində fərqli siyasəti ilə seçilən bir adamdır. Yəni o elə sözün əsr mənasında Naxçıvanda bir xanlıq yaradıb. Azərbaycanın özündən deyən heç bir nazirinin orada sözü keçmir. Məsələn, Naxçıvanda zənnimcə mən bir neçə ilə əvvəl görmüşəm, Sokar fəaliyyət göstərmir. Naxçıvanın özünün yanacaq dondurma məntəqəsi var. Azərbaycanın həm varlı pullu nazirlərindən idi Ziya Məmmədov və yol çəkilişi ilə bildiyiniz kimi nə qədər korrupsiyaya yol verilmişdi. Ziyanı Vasif Talıbov ora buraxmırdı. Kamaləddin Heydərovu buraxmırdı. Yəni, özü üçün bir ada düzəldib orada, idarə edir, orada bir xanlıq yaradıb, gözün üstündə qaşın var deyən yoxdur. İndi Mehriban Əliyevanın, eyni zamanda Mehriban Əliyevanın da deyilənə görə o qəbul etmir. Və indi Vasif Talıbovun bu reaksiyası həm də Mehriban Əliyevanın davranışına bir cavab idi. Daha doğrusu, Paşayevlərin onun üzərinə mümkün potensial hücumuna bir reaksiyası idi ki, baxın, çaşmayın, çaşsanız, mənim cavabım amansız olacaq. Və bu şəkildə Qüdrət Həsənquliyevi cəzalandırdılar və Qüdrət çox hay-küy salıb, desə də ki, məni təhqir edən bu insanı cəzalandırın, əksinə onu heç kim cəzalandırmadı, hətta İlham Əliyev onu həmin gün medalla da təklif etdi. Burada mövzumuzdan uzaqlaşıb bir məqamda deyim, çox qəribə bir şeydir. Qüdrət Həsənquliyevin ətrafında təbii ki, onun puluna görə saxladığı bir çox jurnalistlər, özünə siyasətçi qeydi deyən insanlar var. Və bu insanlar yeri gəldi gəlmədi, müxalifətin ünvanına dördəyalı canlıların səsini çıxartmaqla məşğuldular. Yeri gəldi gəlmədi, bir daha deyirəm. Mənim tanıdığım, dəstəklədiyim, əqidəsinə, şəxsiyyətinə hörmət etdiyim müxalifətçilər İlham Əliyevi tənqid edirlər. Bəli, ən sərt sözlərlə tənqid edirlər. Mən özüm də belə. Amma o şəxslər, eləcə də mən özüm, heç vaxt etiqadan kənara çıxan, qırmızı xətləri toxunan, insanların şərəf və ləyaqətini alçaldan ifadələr işlətmir, bundan qaçınırıq. Biz hesab edirik ki, Azərbaycan dilinin imkanı
və zəkalı insanın potensialı yol verir ki, bu hakimiyyəti normal sözlərlə, yəni ümum qəbul olunmuş ifadələrlə tənqid edib narahat edə bilək. Hələ ki, onu bacarıq. Amma bu işi görən insanlara qarşı qüdrət və onun kimiləri, onun yanındakılar daim hücum çəkməklə özlərin qəhrəman sayıblar. Bir saytda yox, 11 saytda çalışıblar ki, müxalifətin əleyhinə, eləcə də mənim əleyhimə cavablar versinlər. Güya ki, İlham Əliyevi müdafiə üçün. Hərçənd ki, onların sözünün cəmiyyətdə heç bir çəkisi yoxdur. Onların sözü ilə İlham Hörmətə minsiydi, təkrar edirəm, seçkiləri 90%, 80% saxtalaşdırmaq ümidinə qalmazdı. İlham Əliyev indi bu şəkildə küçələrə düşüb, mahnı da oxumazdı. Onların məqalələri gərək təəssürat yaradardı ki, cəmaat sözün əsr mənasında onu sevsinlər bu hakimiyyəti. Amma bu adamlar İlhamı tənqid etdiyinə görə müxalifəti sürürdülər, təhqir edirdilər, acı sözlər deyirlər. Amma indi onların baş yükləri Qüdrət Həsənquliyev mənim bu efirdə deməyə bilməyəcəyim şəkildə Naxçıvanın çox kiçik bir naziri tərəfindən təhqir olunur. Təkrar edirəm, təkcə özü yox. Ailəsi, nəsli ağır formada təhqir olunur və bunu Qüdrət özü də dilə gətirir. Amma həmin o şəxslər ki, İlham Əliyevi müxalifətdən güya müdafiə edirdilər. Qüdrəti müdafiə edə bilmirlər. Bir kəlmə bu Naxçıvanlı nazir haqqında söz deyə bilmirlər. Bu da onu göstərir ki, o insanlar gücə sitayiş edən adamlardır. Bundan təkcə Qüdrət Həsənquliyev yox, İlham Əliyev də nəticə çıxartmalıdır ki, o güclünün yanında dayanıb özün cəsarətli, qəhrəman göstərən adamlar onlar güdrəyəndə birinci badalağı, birinci zərbəni, birinci şapalağı vuran həmin o adamlar olacaq. Bu qədər. İndi isə əziz dostlar, keçirik əsas mövzuya. Burada görürəm ki, bəzi dostlarımız darxır, yazırlar ki, çox uzun danışdın Natiq, keç əsas mətləbə. Mən keçirəm və çox xahiş edirəm ki, bu yayını paylaşın, o insanlar bilsinlər ki, Azərbaycan hakimiyyəti daxilində necə böhranlı bir vəziyyət yaranıb. İndi mən efirə bir yazı gətirəcəm. Baxın. Bu insanı yəqin tanıyırsınız. Mən şübhə eləmirəm ki, bəzilərinizin sifətinə bu şəkli görəndə təbəssüm də gəlir. Tanınız yəqin ki, elədir mi? Bayaq şəkildə gördüyünüz İbrahim Məmmədov idi. İbrahim Məmmədov bir zamanlar ASTV-dən qoca Avropanı, xüsusilə Almaniyanı çökütmək üçün alın təri tökürdü. Hər gün efirdə Almaniyanın, Fransanın çökdüyünü, iflas etdiyini bəlağətli cümlələrlə bizə çatdırırdı. Amma öz aramızda heç birimiz ona inanmasa da doyunca gülə bilirdik. İbrahim Məmmədli bizə sağlam gülüş bəxş edirdi. Amma çox təəssüf ki, İndi İbrahim Məmmədli gülməli şey tanışmayıb. Çox dramatik, çox qorxulu bir məqalə qələmi alıb. Mən təkrar o məqaləni efirə gətirim, siz görün. Məqalənin adı belədir. Liberal islahatlara hansı bucaqdan baxmalı? Təkrar edirəm, bu məqalə bir zamanlar ASTV-nin Avropanı çöktürmək üzrə rekordsmenlər çevrilən İbrahim Məmmədlinin yazısıdır və çox maraqlıdır yenə də, çox qəribədir ki, bu təhdid yazısı, İlham Əliyevi ölümlə təhdid edən yazı, harda dərc olsa yaxşı dərc izləyicilər, Azadlıq qəzitində yox, Azadlıq qəziti dərc eləməyib bunu. Bunu da hakimiyyətin öz qəziti, Yeni Müsavat qəziti dərc edir. Çox qəribədir. Məqalənin adını verirəm, məqaləni mən bütünlüklə burada oxumayacağım, məzmunu danışacağım, nəticə çıxartmağı da öz üzərinizə bıraxıram. Məqalənin adı belədir. Liberal islahatlara hansı bucaqdan baxmalı? Azərbaycan iqtisadi, siyasi və Qarabağ tarixinin həllici mərhələsində. İbrahim Məmmədli bu yazısında nə yazır? İlham Əliyevi ölümlə necə təhdid edir? Deyəcəksiniz ki, mən mübaliğə edirəm, şişirdirəm, özümdən söz çıxardıram, amma məqaləni soyuq başla
özünüz təhlil edəndə İbrahim Məmmədlinin necə bir ciddi mesaj verdiyini hamınız biləcəksiniz. İbrahim Məmmədli bu yazını, mən ipucu verim, bu yazını hakim komandanın içərisində olan çox güclü, o ənənəvi bürokratik aparatın dilindən yazıb. Ramiz Mehdiyevin və onun komandasının, hətta Ramil Yusubovun, bəlkə də Vasif Talıbovun dilindən İlham Əliyevə bəzi sözlər yazıb. Bu sözlər ondan ibarətdir ki, İbrahim Məmmədli bu yazısında müxtəlif tarixi şəxslərin adını çəkir. O şəxslər ki, onlar feodal rəhbərlər olub, demokratik rəhbərlər yox, bir daha təkrar edirəm. Feodal rəhbərlər, məsələn, Rusiyanın çarı 1-ci Nikolay, 2-ci Nikolay, 1-ci Aleksandr, Nadir Şah və s. İbrahim Məmmədli İlham Əliyevi onlarla müqayisə edir. Halbuki onun imkanı var idi ki, İlham Əliyevi başqa ilə qonşumuzdakı, məsələn, Saqa İslahatçı Saqaşvili'nin müqayisə eləsin. Və yaxud da Orta Asiyada, Qazaxıstanda, Qırğızıstanda islahat aparan rəhbərlər nümunə gətirsin. Amerikada, Avropada islahatçı liderləri nümunə gətirsin. Amma İlham Əliyevi, təkrar edirəm, İbrahim Məmmədli geridə qalmış, demokratiyadan uzaq, feodal başçılarla müqayisə edib. Və İlham Əliyevə açıq tekstlə yazıb, biraz örtülü ibarələrlə ki, bəli, İlham Əliyev vitse prezidentli postu yaradı, orada xanımın ona görə qoyub ki, müəyyən islahatlara başlasın, bu islahatlara da başlanılır güya, hərçənd burada heç bir islahat ki, islahatdan, ciddi islahatdan söhbət gedə bilməz. Burada nə baş verir? Sadəcə köhnə komandadakı o oturuşmuş bürokratları Mehriban Əliyev öz kadrları ilə əvəz edir. Düşüncə həmin düşüncədir, xalqa qarşı münasibət həmin münasibətdir. İslahat edən insan birinci normal seçki keçirlər. Normal seçki keçirlər, xalqdan hesablaşar. Bunların heç biri olmayıb. Əlinin yerinə vəlini qoymaqla Azərbaycanda heç nə dəyişən deyil. Azərbaycanda neçə dənə iqtisadi inkişaf naziri dəyişib, təhsil naziri dəyişib, səhiyyə naziri dəyişib. O qədər nazirlər dəyişib ki, hətta baş nazirimiz də dəyişib. Biz bəyənə həyatımızda dəyişiklik görürük, xeyr. Çünki dövləti yanaşma dəyişmir, idarə etməyə baxış dəyişmirsə, orada fərqlərin cavan və ya qoca olması elə bir əhəmiyyət daşımır. İndi də Mehriban Əliyeva və onun Paşayev komandası köhnə kadrları bir-bir vurur, onların kapitalın ələ keçirdir. Vasif Talıbovun bir yaxşı narahatçılığı da ondan irəli gəlirdi. Bütün o kapital Paşa Holdingin əlində cəmləşir və bundan narahatlıq keçirilən köhnə komanda İbrahim Məmmədovun dili ilə İlham Əliyevə mesaj yollayırlar. Mesaj nədən ibarətdir? İbrahim Məmmədli yazır ki, bəli, bu islahatlar başlanılıb, vəd olunub, amma dövlət başçısı və xanımı bilməlidir ki, o islahatlara aparmaq çox çətin bir şeydir. Çünki əlində pulu olan oturuşmuş komandanın üzvləri cəm olub, saray çevrilişi eləyib, şahı öldürə bilərlər. Necə ki, deyir, Nadir Şahı öldürdülər. Nadir Şah İbrahim Məmmədli deyir ki, islahat aparmaq istəyirdi, xalqın xeyrinə qərar vermək istəyirdi, qərarlar, addımlar atmaq istəyirdi. Amma əyyanlar, şahın yanındakı o vurulan köhnə komanda birləşib Nadir Şahı öldürdülər. Birinci Aleksandr da bu şəkildə öldürdülər, ona suiqəst elədilər. Nikolay da bu şəkildə xalqın xeyrinə addım atıb, islahatlar aparmaq istəyəndə öldürdülər. Ona görə öldürdülər ki, o islahatları ilə güvəl köhnə komandanı narahat edirdi, onların varidatların əlindən alırdı, narahat salırdı. Onlar da hətta müxalifətlə birləşib, xalqın xeyrinə atılan bu addımların qarşısın kəsib İlham Əliyevi, özür istəyirəm, o adın çəkdiklərimi öldürürlər. Bunun məzmunundan belə başa düşülür ki, İlham Əliyevin öz komandası onu çox ağır formada təhdid edir. Mən nümunəni İbrahim Məmmədlinin, bax bu yazısından verirəm, İbrahim Məmmədlinin bu yazısını əziz izləyicilər, tapın, ciddi-ciddi oxuyun və bu yayını da paylaşın ki,
hakimiyyət daxilində vəziyyətin necə ağır olduğunu hər kəs bilsin. Bax, bu yazıda İlham Əliyev açıq şəkildə İlham Əliyevə mesaj verir ki, Mehriban Əliyeva sənin də başına oyun gətirəcək, öz başına da oyun gətirəcək və axırda sizi öldürəcəklər. O demir təbii ki, səni öldürəcəklər, amma gətirdiyi nümunələrin hamısı bundan ibarətdir ki, deyir, səni öldürəcəklər. Bu, bir daha onu göstərir ki, əziz dostlar, Azərbaycan hakimiyyətinin içərisində çox ciddi narahatçılıq var. Mehriban Əliyevanın tırnaqarası islahatları bir tərəfdən, xalqın hiddətlənməsi, siyasi meydanda sözünü deməsi bir tərəfdən, Azərbaycan hakimiyyəti içərisində çox böyük demoralizasiya yaradıblar və mən əminəm ki, xalqımızın bu mübarizəsi, müqaviməti, ictimai fəallığı davam eləsə, mən İlham Əliyevin öldürülməsini arzu eləmirəm. İlham Əliyev nə qədər qəddarlığa, xalqa zid addımlara yol versə də, mən istərdim ki, qanun qarşısında cavab verəsi olsun. Suiqəst, nə bilim, öldürmə filan, qoy bu bizim coğrafiyada, bizim ölkəmizdə olmasın. Mən əminəm ki, mənəvi cəzalar, eləcə də hüququn cəzalanması ən rahat, ən məqbul, ən dövlətçilik baxımından ən yaxşı bir vasitədir. Amma gətirdiyim faktlar da göstərdi ki, hökumət daxilində necə bir narahatçılıq var. İlham Əliyev faktiki olaraq tərki silahdır. Onun təbliğatı ilə məşğul olan, onun sözünü deyən, onun tərəfini saxlayan insanlar qalmayıb, qalanlar da danışmaq istəmir. Danışanlar da ildırım sürətindən bir hörmət vəziyyətə düşür. İndi sizə bir maraqlı fakt göstərəcəm. Bir dənə buna baxın zəhmət olmasa. Bu yazı, əziz dostlar, ayın 13-də, yəni dünən, fevralın 13-də yenə hökumət yönlü saytlarda dərc olundu. Görürsünüz burada, bu ekranda gördüyünüz, bu da dırnaqarası deputat Ayaz Quliyevdir. Ayaz Quliyev qeyri-hökumət təşkilatlarına pul verən insandır. Yəni İlham Əliyev bunun vasitəsilə bir xeyli qeyri-hökumət təşkilatına pul paylayır. Dünən Yeni Azərbaycan Partiyasının qərargahında yapçıların öndə gedənləri ilə o pul alan qeydiyyələrin görüşü keçirilib. Ayaz Quliyev də orada bir çıxış edib. Bax, bu çıxışı mən gətirmişəm efirə. Bunu saytlar, hökumət saytları yaymışdı. Sonra isə ildırım sürətindən saytlarından sildilər. Amma biz onu şəkilini çəkə bilmişik. Bizim əlimizdədir, qalır. Niyə bunu sildilər? Çünki bu çıxışında, həmin dünənki çıxışda Ayaz Quliyev çox böyük həqiqətləri üstün açmışdı. Açıq şəkildə deyib, mən onun yazdıqların ümumiləşdirib deyirəm, Ayaz Quliyev dünənki tədbirdə deyib ki, və sizə bu qədər pul veririk, siz çox pərakəndə fəaliyyət göstərirsiniz, sosial şəbəkələrdə müxalifətə, ehtiraz edən insanlara ağzınıza gələn şərhləri yazırsınız və o şərhlərə baxanda mənim gülməyim gəlir. Çünki siz iş üzə can dərdi yanaşırsınız, ağıllı, məntiqli cavablar yazmırsınız. Fikir verin, Ayaz Quliyev özü öz diliyinə bəyan edir ki, qeyri-hökumət təşkilatlarına, bunlar pulu ona görə verir ki, o təşkilatlar trollu eləsin. Troll nədə artıq biz bu haqda danışmışıq, bilirik. Bunlar büdcədən pulu, bax bu efirdə gördüyünüz o kasıb küsüb insana, yetim yesirə, müəllimlərə, həkimlərə çatacaq pulu, ölkəmizin inkişafı üçün xərclənəcək pulu verirlər insanlara, QHT rəhbərlərinə, bəzi jurnalistlərinə görə ki, gedin sosial şəbəkələrdə xalqın sözü deyən insanlara qarşı trolluq edin. Trolluq nədir bilirsiniz? Yəni, qatığa qara deyin, yalan yazın, traj deyin. Və bunda yüz var, deyir ki, yalanı səliqəli görün, yalanı həqiqət kimi təqdim edin, bunu ustalıqla edin, məharətlə edin. Çünki elə edirsiniz ki, buna mənim də gülməyim gəlir. Bu şəkildə qeyri-hökumət təşkilatlarını danlayır və bunu hökumət saytları ilə özləri yazmışdı. Amma səhv etdiklərin qısa müddətdə xəbər tutdular. Buna görə də bu məlum yazını bütün saytlardan sildirdilər. Mən o yazını bir daha sizin efirinizə gətirirəm.
dünənləri təkrar edirəm ki, Yeni Azərbaycan Partiyasının qərargahında qeyri-hökumət təşkilatlarının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurasının sədri dırnaqarası deputat Ayaz Quliyev pul verdikləri qeydlərin rəhbərlərini tanıyıb ki, siz Facebookda yaxşı fəaliyyət göstərmirsiniz, can dərdi fəaliyyət göstərirsiniz, xülasə yaxşı trolluq eləmirsiniz və öz fəaliyyətinizlə hamını güldürürsünüz. Hökumətin düşdüyü vəziyyət doğrudan əziz dostlar gülüncdür, gülməlidir. Azərbaycan hakimiyyəti çox çətin günlərin yaşayır, tamamilə tərk silah olunmuş vəziyyətdədir və bu onların qədərləridir, bu elə belə də olmalıdır, ortada baş verən heç bir qeyri-adi hadisə yoxdur. Xalqımız, vicdanlı insanlarımız, xüsusən ziyalılarımız, gənclərimiz bu vüsət alan canlanmaya rəhbərlik etməlidirlər, ruh yüksəkliyini qorumalıdırlar, növbəti mitingə hazırlaşmalıdır insanlarımız. İmkan verilməməlidir ki, hakimiyyət bu saxta islahat şovları ilə, çıxartdığı teatrlarla ictimai diqqəti yayındırsın. İlham Əliyev və onun hakimiyyəti təkcə indi yox, daim çətin vəziyyətə düşəndə bu şəkildə ictimai rəyə çaşdırmaq istəyib. Çoxlarının bu İlham Əliyev Şamaxıya zəlzələ olundan sonra getməsinin barəsində xəbərlər yayılanda baxdım ki, çoxlarının xəbəri yoxdur ki, bu İlham Əliyevin birinci addımı deyil. İlham Əliyev təzə-təzə 2003-cü ildə hakimiyyətə gələndə, hakimiyyəti qəsb edəndə Lənkəranda bir qəza olmuşdu, bina yanmışdı, yoxsa sürüşmüş, nə olmuşdu? Gecə ilə özdə Vadalaskada maşını sürüb getmişdi ora. Çünki o vaxtda çətin vaxtlar idi. Saxta seçki ilə gəlmişdi və bu saxtalaşdırma böyük ajitasiya yaranmışdı. Onun ehtiyacı var idi, möhtac idi ki, xalq adamı olduğunu nümayiş elətdirsin. Və ora onu hakimiyyət qəzetləri, ASTV dönə-dönə nümayiş elətdirdi ki, bax, prezident qeyri-rəsmi geyimdə Vadalaskada gecə ilə gəlib Lənkəranlıların qayıtısına qalır. Sonra nə oldu? Cəmiyyəti əzəndən sonra, müxalif qəzetləri sıradan çıxardandan sonra, müxalif partiyaları, represiyaları həyata keçirəndən sonra Lənkəran da yaddan çıxdı. Sabrabad da, Cəlnabad da, Lirik də, Axstafa da, Qazax da, Quba da. İlham Əliyev ancaq gördüyü ora gedəndə öz Bakıdan apardığı adamlarla qalışdıqlı ziyalılarla, dırnaqarası ziyalılarla görüşüb, bəlavətli çıxış eləsin. İnsanlarımız, bax, indi bu şəkildə görürsünüz, qucaqladığı insanlar onun üçün yadlaşdı. Yenə də o elə olmaq təhlükəmiz var. Bax, o Beyləqanda, Şamaxıda çıxarılan tamaşalar bizi aldatmamalıdır. İlham Əliyevin bu vəziyyətdə doğrudan da xalqla sıx olması üçün cəmiyyətimizin fəaliyyəti lazımdır, fəallığı lazımdır, ehtiraz etməsi, haq sözü deməyəsi lazımdır ki, onlar istəməsələr belə, bizim cəmaatdan, insanlarımızdan çimsinsələr belə, o məcbur olub insanların ayağına geçsinlər, insanlarla hesablaşsınlar. Necə ki, İlham Əliyevin bu dəqiqə əlacı olsa bizim üçrəyini bayrağımızı ləğv edər, amma edə bilmir, çünki bilir ki, milyonlar o bayrağın təəssübünü çəkir. Gücü Məmməd Əminə çatır ki, Məmməd Əminin görüşü dilini tada gətirmir. Hətta fürsət düşəndə onu xəyanətdə ittiham edir. Amma görsünüz nə bayrağa dəyə bilir, nə himnə. Sevmir onu. Sevsə bir dəfə oxuyardı da, oxuya bilmir. İndi bir-iki dənə müxalifət güclü mitinglər keçirsə, onun Beyləqanda oxuduğu mahnı kimi bir gün görəcək ki, himni də oxudu nəhayət Azərbaycanın rəhbəri. Amma sevmir hesablaşır. İndi Azərbaycan insanı, azərbaycanlılar fəallıq etsələr, müxalifətə qoşulsalar, bu mitinglərin keçirilməsinə dəstək olsalar, Azərbaycan hökuməti istəməsə belə insanlarımızla indiki kimi hesablaşacaq. Hesablaşmayanda isə başqa ölkələrdə olduğu kimi sivil yolla milyonların təkidi ilə hakimiyyətdən uzaqlaşdırılıb tarixin arxivinə atılacaq. Mənim sözüm bu qədər, əziz dostlar. Çox sağ olun, çox minnətdaram. Yayının sonunda bir daha xahiş edirəm ki, bizim yeni yaratdığımız YouTube hesabımıza dəstək verin, o kanala abunə olun, o kanala dostlarınızla paylaşın, qoy insanlar xəbər tutsun, Facebookda olmayanlar da oradan izləsinlər. Sağ olun, sağlıqla qalın.